Oktyabr inqilabının ac mühacirliyi. Əsasən insan faciəsinə həsr olunmuş bu fəsil Rus yazıçısı Teffinin satirik hekayəsi ilə başlamağıma yəqin ki, irad tutan olmaz. Teffinin özü də Fransaya köçüb gəlmişdi. Bu qadın burada yaşayan mühacirlərin ağır həyatı ilə bağlı olub. Çox vaxt faciənin gözünə məshəhkə də qatılır və mən də oxucunu bezikdirməmək naminə Balaca Şəhər adlanan kitabdan bir parçanı giriş sözü ilə seçdim. 40 min əhalisi olan kiçik bir şəhərdən söhbət gedir və şəhərin bir kilsəsi, saysız hesabsız meyxanaları vardı. Mən belə bir düzəliş verərdim. Bircə kilsəsi olsa da, meyxanaları sayı hesaba gəlməzdi. Şəhərcikdən bir çay axırdı. Bu çayın qədim adı Sekan olub. Sonra isə ona Siyana deyiblər. Sahilində bir kiçik şəhər salınandan sonra isə sakinlər onu öz Neva çayımız adlandırıblar. İstər Passi adlı qəsəbədə, istərsə də Larivkoş adlanan yerdə cəmləşmiş bu əhali çox sıx yaşayırdı. Cavanların çoxu nəqliyyat işinə maraq göstərir və sürücülük edirdi. Yaşlı kişilər isə çayxana açır, yaxud belə yerlərdə iş tapırdılar. Qaraşınlar özünü qaraçı, yaxud Qafqaslı adlandırırdılar, sarışınlar isə Rus kimi tanınırdılar. Qadınlar bir-birinə paltar və papaq tikməklə məşğuliyyət tapırdı. Kişilərin məşğuliyyəti borc almaq idi. Balaca şəhərin kişi və qadın sakinlərindən başqa qalan əhali nazir və generallardan ibarət idi. Onlar nəqliyyat işinə təsadüfi halda qoşulurdular. Əksəriyyəti borc almaq və xatirə yazmaqla məşğul idi. Xatirə yazanların isə məqsədi özünü şöhrətləndirib, qalan həmvətənlərini xəcalətli etmək idi. Xatirələr arasındakı fərq isə ondan ibarət idi ki, bəziləri əllə yazılırdı, bəziləri isə yazı makinasında. Həyat çox yeknəsək davam edirdi. Bəzən kiçik şəhərə teatrda gəlib çıxırdı. Bu tamaşalarda canlı boşqablar və rəqs edən saatlar da görmək olurdu. Əhali tələb edib pulsuz bilet alır və yenə də tamaşaya pis gözlə baxırdı. Teatrın rəhbərliyi pulsuz biletlər paylayır və bir tərəfdə dayanıb tamaşaçıların söyüşlərinə qulaq asırdı. Balaca şəhərdə bir qəzet də çıxırdı və hamı çalışırdı ki, onu havaya alsın. Amma qəzet mübarizə aparır və yaşayırdı. Burada yeni bir düzəliş, şəhərcikdə bir yox, bir neçə qəzet çıxırdı. Ümumi işlərə maraq yox idi. Ancaq Rus borşu yemək üçün xırda dəstələr toplaşırdılar. Çünki cəmaatda bir-birinə qarşı o qədər nifrət yaranmışdı ki, əgər 20 nəfər bir yerə yığışsa, mütləq 10 nəfərin qalan 10 nəfərə düşmən olduğu üzə çıxacaqdı. Əgər təsadüfən bir-birinə düşmən kəsilməyən vardısa, görüşən kimi mütləq düşmən olacaqdılar. Bu balaca şəhər tarla, meşə, vadilərlə deyil, dünyanın ən gözəl paytaxt şəhərinin küçələri, muzeyləri, teatrı ilə əhatə olunmuşdu. Amma şəhərciyin sakinləri paytaxt cəmaatına qarışmır, yad mədəniyyətin bəhrələrindən imtina edirdilər. Hətta bazarlığı da öz dükanlarından edirdilər. Balaca şəhərin sakinləri qəribə bir ləhcə ilə danışır və filoloqlar onların Slavyan qrupuna mənsub olduqlarını asanlıqla təyin edirdilər. Balaca şəhərin sakinləri öz aralarından kiminsə oğru, hiyləgər, yaxud satqın olması xəbərini sevinclə qarşılayırdılar. Pendir yeməyi və uzun-uzadı telefonla danışmağı da xoşlayırdılar. Onlar çox qəddar adamlardı və heç vaxt gülmürdülər. Yumor hissindən məhrum mühacirlər Teffini bu satirik yazıya görə günahlandırır, başqaları isə oxuduqca gülürdülər. Əsrin müəllifi də elə başqa mühacirlər kimi hər cür məhrumiyyətlər görmüş çox ağıllı bir qadındır. O yumor hissini
qaçqınların ağır həyatına bir məlhəm kimi qəbul edib və onu öz əsərində işlətməyi qəbahət saymayıb. Nobel mükafatına layiq görülmüş ilk Rus yazıçısı Buninin dediyi kimi, mühacirlik doğrudan da çox böyük və faciəvi fenomendir. Buninin özü də Fransada yaşayan mühacirlərdən idi və mükafat aldığı dövrü nəzərə almasaq, uzun illəri rəzalət içində yaşamışdı. Mükafatdan aldığı məbləğ biraz köməklik etsə də, Bunin rəzalət içində öldü. Teffinin özü də kasıb və tənha ömür sürdü və ürək xəstəliyindən öldü. Bir dəfə o mənə etiraf etmişdi ki, tənhalıqdan yaxa qurtarmaq və özünün adamlar arasında olduğunu duymaq üçün bəzən vaxtını poçt idarəsində keçirir. Teffinin balaca şəhər adlandırdığı şəhər əslində o qədər də balaca deyildi. Əhalisi də 40 min deyil, 2, 3, bəlkə də 4 dəfə artıq idi. Burada nəslə, sinfə, ələxsus etnik mənsubiyyətə görə ayrılmış qruplarla yaşayırdılar. Etnik qruplar Rus imperiyasının rəngarəng mozaikası idi. Elə təkcə mənim Böyük Qafqazımdan buraya gürcülər, Azərbaycanlılar, ermənilər, asitinlər, çərkəzlər və çeçenlər gəlmişdi. Sonra isə Ukraynalılar, Krım tatarları, ölkənin hər tərəfindən toplanmış qaraçılar, Alman mənşəli Baltikalılar və nəhayət Ruslar. Hamıya birlikdə isə Rus deyirdilər. Bütün bu millətlər qarışıq bir kütlə yaratmışdı və onları birləşdirən cəhət dərd birliyi idi. Hamısı vətənini, milliyyətini, varını və sosial mövqeyini itirmişdi. Dünyaya səpələnmiş bütün bu qaçqınları bir əraziyə toplamaq mümkün olsaydı, Rus imperiyasının özəkdən qopmuş bir parçası yaranardı. Bu qəribə fenomen çox müasirlərimizin diqqətini cəlb etmişdi. Amerikalı Chapin Huntington 1933-cü ildə yazırdı. Bu müharibədən törəmiş bir millətdir və onun adını heç bir coğrafiya xəritəsində tapmaq olmaz. Əhalisinin sayı 1 milyondan az artıq olsa da, savadlılığa görə dünyada birinci yeri tutar. Bu millətin hökuməti olmasa da, paytaxt şəhəri var. Paytaxtı Parisdir. Əhalinin bir hissəsi isə dəstə-dəstə dünyanın hər yerinə yayılıb. Əhalinin yarısı hərbiçi olsa da, ordusu yoxdur. Millətin parlamenti olmasa da, onun tərkibində kommunistlərdən başqa sağ yaxud sol təmayüllü hər cür siyasi axın var. Bu millət uşaqlarına milli dili və ənənələri öyrətmək üçün öz məktəblərini açır. Hər 7 nəfərdən biri ali təhsillidir. Bu cəmaatın sayı nə qədər idi? Göstərilən rəqəmlər elə müxtəlifdir ki, bu suala dəqiq cavab almaq mümkün olmur. Bəzən təxmini rəqəmlər dəyişir. Pol adamın yazdığına görə mühacirlərin sayı 2 milyondur. Sovet statistikası isə eyni rəqəmi göstərir. Alman von Rimşe sayı 2 milyon 935 min nəfərə çatdırıb. Adank Kasovski isə 8-10 milyondan danışır. Əslində adam elə gəlir ki, bu məsələdə heç kim dəqiq rəqəm deyə bilməz. Əsas səbəblərdən biri budur ki, adamların ölkəni tərk etmə, qaçma üsulları və yolları müxtəlif idi. Nəhəng Rusiyanın cənubundan, şimalından, qərbindən, yaxud şərqindən sərhədləri tələm-tələsik keçənlərin çoxu qeydiyyatdan keçmirdilər. Çin, Mancuriya, İran kimi ölkələrdə Avropadakı qaydalar mövcud deyilmiş və qaçqınlar siyahıya alınmırdı. Rus qadınlarının böyük hissəsi köçdükləri ölkələrin vətəndaşlarına ərə gedir və köçkün siyahısından çıxırdılar. Maddi imkanı olan mühacirlərin bəziləri hansısa bir ölkənin vətəndaşlığını qəbul etdiyinə görə
köçkün siyahısına düşmürdülər. Əslində, Nansen pasportu almış köçkünlər mühacirlərin hamısını təmsil etmirdilər. Bircə onu təsəvvür etmək kifayətdir ki, bu adamları qaçqın vəziyyətinə inqilab salmışdı. Zadəgan, siyasətçi, ziyalı, hərbiçi, sərsəri, müxtəlif ali rütbəsi olan adamlardan ibarət böyük bir kütlə aclıq çəkən, vətəndaş müharibəsinə qurşanmış, qan içində boğulan bir ölkədən qaçmağa çalışır, alovlanan Rusiya ilə dünya müharibəsindən yenicə çıxmış ölkələr arasındakı sanitar xətti keçməyə can atırdılar. Onlar sərhədləri tüfəng və pulemyot güllələri altında keçir, dağ zirvələrini piyada aşır, çayları üzüb keçir, tikanlı məftillər arasından sivişirdilər. Orta Asiya səhralarının, Sibirin buzlu meşələrini dəf edir, Novorossiyski, Odessa, Arxangelsk, Vladivostok, Batumidən gəmi ilə yola düşürdülər. 1000 kilometrlərlə uzanan sərhəd boyu adamlar qaça-qaça sərhədi keçir, əzab çəkir, gülləyə tuş gəlir, sağ qalanlar isə arzularına çatırdılar. Hamı qaçıb canını qurtarmağa çalışırdı. Ağ qvardiyanın hər yanı məğlubiyyətindən sonra Kolçagin, Denikinin, Vrangelin, Petyuranın əskərləri qaçqınlara qoşulur və sərhədlərə tərəf axışan qaçqın dəstələri getdikcə böyüyürdü. Avropa bu qaçqın dalğaları altında boğulurdu. Bu axının ilk dalğaları İstanbula, Balkan və Şimal ölkələrinə toxunur, oradan isə uzaqlara axıb gedirdi. Müharibədən çox pis vəziyyətdə çıxmış, kasıblaşmış, dağılmış Fransa, çoxu pulsuz və peşəsiz olan yarım milyon qaçqını qəbul eləmişdi. Bütün Avropa bu məsələ barədə baş sındırır və bəzən də qaçqınlara pis münasibət bəsləyirdi. Çünki onlar çox idilər və hər yerə yayılmışdılar. Müharibədən məğlub çıxmış Fransadan da qat-qat kasıb olan, iflas içində boğulan Almaniyaya 400 minə yaxın qaçqın gəlmişdi. Bu adamlar Berlində əsasən heyvanxana parkının ətrafında məskən salmışdılar. Yazıcı Şilovski deyirdi, Ruslar Berlində köhnə bir kilsənin ətrafında pərvanələr çılçıraq ətrafında fırlanan kimi fırlanırlar. İngiltərə qaçqınları dəqiq hesabla qəbul edirdi. Avropanın tarixində yeganə olan bir əhvalatı yada salmaq istəyirəm. 1921-ci ilin oktyabrında Sovetlərin bir qərarından sonra 100 minlərlə mühacir öz milli mənsubiyyətini itirdi. Qaçqınlar üzrə baş komissarlığın prezidenti təyin olunmuş Nansen hamını çaşdırmış bir hüquq pozuntusundan çıxış yolu tapdı. 1922-ci ilin iyulun 3-də Cenevrədə keçirilən konferansda Nansenin təkidi ilə 16 ölkə yeni pasport növünün qəbul olunmasına razılıq verdi. Sonralar bu pasport bütün dünyada Nansen pasportu kimi tanındı. Qaçqınlar bu yolla legal yaşayış imkanı əldə edir və Millətlər Birliyi tərəfindən tanınırdılar. Müasirlərimizin çoxu bu ideyanı dahiyanə fikri adlandırırdılar. Artıq nümunə gətirdiyimiz Paul A. Ladam isə yazırdı. Nansen pasportu məsələsini dahiyanə fikir adlandırmaq qəribə görünür. Hazırda qaçqınlara kömək məsələsi daha ciddi problemə dönüb. Amma onu da yada salmaq lazımdır ki, həmin dövrün dövlətləri nə bu məsələnin ağırlığını, nə də üzərinə götürdükləri məsuliyyəti görə bilməzdilər. Yeri gəlmişkən onu da demək lazımdır ki, hazırda işləmək üçün xaricə mühacirət edənlər də siyasi qaçqın statusu almağa çalışırlar ki, müəyyən güzəştlərə nail olsunlar. İvan Bunin haqlı olaraq deyirdi ki, Oktyabr inqilabının yaratdığı mühacirət həqiqətən böyük və faciəli tarixi bir fenomendir.
Bəziləri bu mühacirəti Yəhudi diasporası ilə müqayisə edirdilər. Lakin Yəhudi məsələsi dini məsələdir və 1000 illərdən bəri davam edir. Başqaları isə bunu 1709-cu il inqilabından sonraki fransız mühacirəti ilə müqayisə etməyə çalışırdılar. Amma bunlar arasında fərq çox böyükdür. Həm həcmcə, həm də tərkibə görə. Fransız mühacirlərinin əksəriyyəti zadəganlar, keçmiş rejimin yüksək rütbəli adamları idi. Onların köçməsi çox da ciddi ictimai problemlər yaratmamışdı. Rus mühacirətində isə cəmiyyətin hər təbəqəsinin nümayəndələri var idi. Adi çar əskərindən tutmuş qrafa qədər, balet ulduzundan tutmuş, ağ orduda xidmətdə olan kəndliyə qədər hər cür adam var idi. Beləliklə, sərhədlərdən kənarda yaranan simvolik Rusiyanın hər cür etnik nümayəndəsi olduğu kimi, sözün əsl Rus mənasında hər cür keçmiş qanunları da vardı. Zadəgən qanunu, tacir qanunu, kiçik burjua qanunu, kəndli qanunu, xidmətçi qanunu və ilaxır. Rus diasporasını təşkil edən məşhur adamların siyahısını necə tutmaq olar? Hansı hesabdar kütlə içərisindəki məşhur adamların siyahısını dəqiqləşdirə bilər? Professor Kovalevski bu işə başladı. Amma hər tərəfdən eyhamlar qazandı. Elə təkcə Parisdə yaranmış paytaxtda onlarla məşhur mühacir vardı və onlardan yadıma düşənləri sadalaya bilərəm. Şalyapin, Stravinski, Prokofyev, balet ulduzları, 2. Nikolayın məşuqəsi olmuş Kşenitskaya, ona mənsub sarayda bolşeviklər öz ilk qurultayını keçirmişdilər. Sonralar o bir qrafa ərə gedib, Passidə balet məktəbi açıb və mən də bir gün həmin məktəbə getdim. 60 yaşında hələ də məlahətli görünən bu xanıma məftun oldum. Elə onun kimi ulduz sayılan Preobrajenskaya və Balaşova isə zənnimcə hələ ərə getməyə qraf tapmamışdılar. Rus yazıçıları da Parisə yığışmışdılar. Bunin, Teffi, Remizov, Mirishkovski və arvadı Hyupyus Kuprin 1937-də Rusiyaya qayıtdı və bir il sonra orada öldü. Zaytsev, Adamoviç, şairlərdən İvanov, Mariya Smetayeva, Balmont, Severyanin. Kovalevski yazırdı. Rus mühacirlərinin müharibədən əvvəlki 1920-1939 nəsli 20-ci illərdə Parisdə özünün mədəni səviyyəsinə görə ən güclü mərkəzini yaratmışdır. Mədəniyyət nümayəndələri arasında filosoflar və din xadimləri Birzyayev, Şeslov, Lotski, Bulgakov və başqaları vardı. Onlarca rəssam Kardinski, Şagal, Terex, Kovaç, Paket və sair səhnə ustalarından Balyev, Pitovslər, Yevreynov, bunların hamısını necə sadalayasan axı? Siyasi və yaxud başqa səbəbdən sürgünə düşmüş bu adamlar haqqında ancaq təxmini məlumat vermək olar. Məlum məsələdir ki, mühacirlərin əksəriyyəti sağ təmayüllü idi. 1922-ci ildə Avropaya səfər etmiş şair Mayakovski bu mövzuda yazırdı. Parisdə mühacirətin ideoloji adlanan ən qorxulu qrupu yığılıb. Mirishkovski, Hyupyus, Bunin və başqaları. Onlar Sovet Rusiyasına aid hər şeyi zirzibillə örtürlər. Adam öz-özlüyündə soruşur ki, görəsən o yeni Rusiyada özünü necə hiss edirmiş? Axı o da köçməli oldu və bunun üçün başqa yol seçdi. Özünü öldürdü. Tolstoy ailəsinin 10 nəfərdən çox üzvü də Parisdə yaşayırdı və hamısı çox kasıb idilər. Elə kasıb idilər ki,
Parisdə Anna Karenina filmi nümayiş etdirilərkən Tolstoyun qızı Tatyana Tolstoy Sıxotina pulu olmadığına görə həmin filmə baxa bilməmişdi. Özünün şahzadə tituluna Qatil Raspulin'in də adına qoşmuş məşhur Yusupov həm də 2. Nikolayın bacısı qızının əri idi. O Parisdə İrfi adlı, öz adlarına uyğun İrina Felsk modalar evi açmışdı. Mən həmin modalar evinə yaxşı bələd idim, çünki orada bir neçə ay satıcı işləmişdim. Amma gözəllikləri dillər əzbəri olmuş bu ər-arvad şahzadələri görə bilməmişdim. Qaçqınlar dəstəsində qraflar da var idi. Onların çoxu görməmiş adamlar kimi hər işə gedirdi. Biri taksi sürücüsü işləyirdi. Balerina Kşenska ilə evlənmiş qraf haqqında sizə danışmışdım. Onu bəxti gətirmişdi. Çünki arvadı sözün yaxşı mənasında çiçəklənən bir məktəbə rəhbərlik edirdi. Qrafinyalardan biri fotoqraf işləyirdi, lakin bu da eyibli sənət sayılmır. Çar ailəsindən olan şahzadə ilə evlənmiş bir nəfər haqqında da danışdıq. O əvvəllər sadə adam olub. Rus diasporunun təxminən demək olar ki, 2/3 əzablı köçkün həyatı keçirib. Əsasən şəraitə uyğunlaşa bilmədiklərinə görə əziyyət çəkiblər. Bəzisi iş bacarmır, bəzisinin bəxti gətirmir, bəzisi isə öz kökündən qopub yeni həyata uyğunlaşa bilmirdi. Bədbəxt mühacirlərə vətən həsrəti əzab verirdi. Vətən isə əvvəlki vətən deyildi. Günlərin birində Teffi mənə dedi ki, Rusiya deyəndə Ağcaqayın meşələrini, yaxud Sankt-Peterburqun küçələrini deyil, indi yoxa çıxmış mədəni və sosial bir qurumu yada salır. Bəzən o fikirli-fikirli deyirdi, mən orada nə edə bilərəm? Amma o da başqa həmvətənləri kimi Fransada darıxırdı. Kuprin özünün Vətən adlı məqaləsində vətən həsrəti xəstəliyinin müxtəlif tərəflərini göstərir və məqaləni bu cümlələrlə bitirir. Xəstəlik böhran dövrünü keçib və xroniki vəziyyət alıb. Gözəl bir ölkədə, Fransada, yüksək mədəniyyət abidələrinin əhatəsində yaşayırıq. Lakin hər şey səthi görünür. Elə bil, filmə baxırsan. Sonra isə sakit, küt bir ağrı gəlir. Bu ağrı heç Moskva, Rusiya yuxularının da ağrısı deyil. Onların yerində qara bir çuxur qalıb. Şair Balmont Parisdən məktubda qüssə ilə yazır. Yad ölkə yolları ilə irəlilədikcə məni vətənə bağlayan tellər qırılır. Prokofyev özünü əsl rus sayırdı və yad ölkədə yaradıcılığa ilhamı olmurdu. Raxmaninov 20-ci illərdə Amerikalı jurnalistə belə demişdi. Rusiyanı tərk edəndən musiqi yazmaq həvəsinə düşə bilmirəm. Vətəni itirməklə mən özümü də itirmişəm. Məşhur şairə Manna Svetayeva isə köçkün ömrünün əvvəlində başqa fikirdə idi. Vətən ancaq ərazi demək deyil. O, insan yaddaşının və qanununun ayrılmaz hissəsidir. Rus olduğundan və Rusiyanı unutmaqdan o adam qorxur ki, bu məhfumu özündən kənarda sansın. Kim vətəni öz daxilində gəzdirirsə, onu ancaq öz həyatı ilə itirə bilər. Sonralar o duydu ki, vətəni daxildə gəzdirmək də kifayət etmir və vətənə qayıtdı. Sürgündə daha çox uğur qazanmış yazıcı Bunin vətən həsrətindən əzab çəkirdi. Amma Sovetlər onu dəvət etsələr də vətənə qayıtmaq istəmədi. Buna təəccübümü bildirəndə o dedi, onlar məni demək istəmədiyimi deməyə, inanmaq istəmədiyimə inanmağa məcbur etmək istəyəcəklər.
qoca və kasıb. Nobel mükafatını çoxdan xərcləmişdi. Bir kişinin var dövlətdən, şöhrətdən imtina etməsi üçün ona böyük dəyanət lazım idi. Rusiyalıların əksəriyyəti vətənə qayıtmaqdan imtina etməklə yanaşı, yerli şəraitə uyğunlaşmağa, fransızlarla adi əlaqələr yaratmağa da etiraz edirdilər. Onlar öz aralarında sıxlaşıb, az qala qəbilə halında yaşayırdılar. Özlərində heç vaxt məsuliyyət hissi duymasalar da, yerliləri həmişə günahkar sayır, onları qonaq sevməzlikdə, xudpəsəndlikdə günahlandırırdılar. Doğrudur, fərdi xudpəsəndlik nümayəndələrinə rast gəlmək olardı, amma milli səviyyədə bu yalan idi. Çünki Fransa dünyanın hər tərəfindən axışan siyasi qaçqınları həmişə qəbul edib. Bəlkə də gəlmələrin bu dəymə düşərliyi fransızları bezdirib. Bu da mümkündür. Mənim özümə gəldikdə isə fransızlar məni qəbul edib. Dəfələrlə uzun müddətli qonaq saxlayıblar və bu barədə danışmamaq nankorluq olardı. Mənə çox vaxt deyirdilər ki, yazıcı olduğuma və Fransa ədəbi mühitində ümumi bir yaxınlıq olduğuna görə məni yaxşı qəbul edirlərmiş. Axı Teffidə, Bunində Nobel mükafatı laureatı yazıçılar idi və bu adın hörmətini hiss edirdilər. İş burasındadır ki, onlar öz qabıqlarından çıxmaq istəmirdilər. Fransızca danışmağı belə qəbahət sayırdılar. Belə görünür ki, fransız, bəzən də Avropa, düşüncə tərzi, xüsusilə fransızların əvvəl evimin içi şüarı rusların çoxunun xoşuna gəlməmişdi. Bu adamlar haqqında elmi əsər yazmış Madeleine Dore deyir ki, onlarda millətçilik hissi çox güclüdür. Vətən həsrəti isə bu gücü elə artırıb ki, yerli əhali ilə münasibət yaratmağı da vətənə xəyanət sayırlar. Madame Dore həm də göstərirdi ki, ruslar elmi vətəndaşlığı qəbul etdikdə belə öz rusluğunu unutmur və əhaliyə qaynayıb qarışmır. Bu qeydlər əsasən mühacirətin birinci nəslinə aiddir. İkinci nəsil mühitə uyğunlaşma, xəstəliyinə tutulmaq üzrədir. Üçüncü nəslin qaynayıb qarışması üçün isə heç bir problem yoxdur. 1919-1941-ci illərdə vətəndaşlıq qəbul etmə halları az olub. Fransada yaşayan 532.868 rusdan yalnız 18.973 nəfər vətəndaşlıq qəbul edib. Madame Dore'nin yazdığına görə qarışıq ailələri əsasən sadə cəmaat yaradır. Orta mənsəbli cəmiyyətdə isə belə hallar çox az olur. 1930-31-ci illərdə 6055 qarışıq ailə yaranıb ki, bunların da 5269-unda rus kişilər fransız qadınlarla evləniblər. Madame Dore yazır, bu işdə mühacir kişilərin qadınlardan çox olması 2-3 dəfə əsas sayıla bilməz. Məsələ bundadır ki, rus qadınları kişilərə nisbətən gec fransızlaşır və fransız kişiləri çox da xoşlamırlar. Yarım əsrlik müşahidələrim mənim özümü də yeni qənaətə gətirib. Fransız vətənpərvərləri kimi danışan rus kişiləri çox görmüşəm. Qadınları isə heç vaxt. Bununla mən bütün halları ümumiləşdirmək fikrində deyiləm və istəmirəm ki, məni faktları sadələşdirməkdə günahlandırsınlar. Hər halda dəqiq bilirəm ki, rus qadınları ilə fransız kişilərin evlənməsi nəticəsində çox az xoşbəxt ailə yaranar və mən həmin fransız kişiləri Oktyabr inqilabının əsl qurbanları adlandıraram. Həmişə deyinən və Fransaya pis münasibətini biruzə verən bir zövcə ilə yaşamaq asan deyil. Ər evinə
cehiz əvəzinə keçmişin xatirələrini və bəzən də quru bir ad gətirən xanımın bitib tükənməyən şıltaqlığına dözmək gərək idi. Əgər zərər çəkən fransız kişi uğursuz evləndiyini ağlına gətirsəydi belə peşman olardı. Arvadı deyinməklə sübut edərdi ki, məhz o pis ər seçibmiş. Bir dəfə Fransada yaxşı tanınan bir markizə ərə getmiş Rus qadınının öz oğlu ilə mübahisəsinin şahidi oldum. Oğlan anasının Fransanı yenə də lənətlədiyini eşidəndə dözə bilməyib qışqırdı. Sən bu ölkəyə yatsan, niyə bizim aramızda yaşayırsan? Get buradan. Qadın isə bir nəfəsə taleyindən şikayətlənməyə başladı. Onlarla Rus qadın Fransada çox uğurlu ailə qura bilmişdi. Bunlardan yadıma düşən üçünü misal gətirə bilərəm. Birincisi məşhur neft magnatı Sir Henry Deferdinqə ərə getmişdi. İkincisi Maharaja de Kapurtalı ilə, üçüncüsü isə Lord Abdi ilə ailə qurmuşdu. Məşhur Lord modalar evində bir manyekenin yerişinə vurulmuş və nəticədə onunla evlənməli olmuşdu. Rusların əksəriyyəti öz aralarında yaxınlığı üstün tutur. Əslinə qalsa, köçkünlərin çoxu bu cür yaşayır. Vətəndən uzaq düşənlər vətən həsrəti, vətən yanğısı ilə yaxınlaşır, rusca danışır, rusca düşünür, rus yeməyi yeyirdilər. Xorla eyni mahnıları oxuyur, eyni çarın ölümünə yanır, bolşeviklərə eyni kini bəsləyir, eyni ümidlə bir-birinə kömək edir, qərblikdən buzlaşmış qəlblərini birgə qızdırırdılar. Hər hansı bir kilsədə ruslar çoxluq təşkil edirdisə, oradakı fransızlar gəlmə vəziyyətinə salınırdı. Müharibədən əvvəl Sankt-Elize teatrında Raxmaninovun bir konsertini xatırlayıram. Tamaşaçıların çoxu ruslar idi. Fasilə vaxtı coşmuş rus qadının ucadan deyindiyini eşitdim. Bu nədir? Bura yad adamlarla doludur ki. Fransızların günahı o idi ki, öz dillərində danışırdılar. Əgər biraz da imkan verilsəydi, ruslar məmnuniyyətlə belə qışqırardılar. Fransa rusların olmalıdır. Mən zarafatla bu şüarı təklif edəndə onlar heç zarafat etdiyimi də duymadılar. Əminəm ki, Teffi bu şüarı bəyənərdi, amma o daha yoxdur. Fransada Kiçik Rusiyanın yaranması işinə adətən biveç sayılan ruslar çox böyük enerji ilə başlayırdılar. Özü də bu işə vətənə qayıtmaq ümidləri üzülməmişdən başlamışdılar. İtirilmiş vətəni övladlarının da qəlbində yaşatmaq üçün onların ilk işi öz məktəblərini açmaq oldu. Yad ellərdə yaranan bu məktəblərin açılması barədə yazısında Professor Kovalevski uşaqların qəlbinin qorunub saxlanmasını əsas məqsəd sayırdı. Onun yazdığına görə 1924-cü ildən sonra Fransada 44 belə məktəb açılıbmış. Amma daha ondan sitat gətirən deyiləm, oxuculardan kimin həvəsi varsa, həmin müəllifin 2 ciltlik əsərinə müraciət edə bilər. Ümumiyyətlə, götürəndə ruslar vəziyyətdən ustalıqla çıxa bildi. Əksəriyyəti isə heç bir sənətin sahibi deyildi. Sürgündə onlar hər cür sənətə sahib oldular. Maneken, satıcı, zabit, fəhlə, dalğıc, mehmanxana xidmətçisi işlədilər. Generallar müğənnilər yaxud kino xidmətçisinə dönür, gürcü knyazları rəqqasa çevrilir, hərbiçilər xaricilər legionuna yazılır və s. Elə ki, general Vrangelin məğlub olmuş eskadrası İstanbula gəldi, onun ətrafına yeni adamlar toplaşdı. Yüzlərlə adam romantizm ruhlu bu xüsusi orduya yazılıb, ekzotik ölkələr gəzmək, macəralar görmək xəyalı ilə yaşayır. Səhradan uzaq olsalar da ilğımlar görürdülər. Yüzlərlə Rus Fransa ordusunda xidmət edib və sonralar müqavimət hərəkatına qoşulub. Onlardan ən tanınmışı Maksim Gorkinin oğulluğu Zinovi Peşkov idi. O, xaricilər legionunda xidmətə başlayıb və briqada generalı rütbəsinə qədər yüksəlib.
Şahzadə Amilakvari polkovnik rütbəsinə çatmışdı. Həmin legionun 12-ci bölməsinin başçısı kimi El Alateyn'də həlak oldu. Fransa ordusunda xidmət edənlərdən biri də məşhur vəkil, Duma deputatı, Rasputinin qətlinə fitva vermiş Purişkoviçin eyni familiyalı qardaş oğlu idi. Rus mənşəli fransız polkovniki Michel Gardeni də unutmaq olmaz. O hərbi məktəbin professoru idi. Yazdığı maraqlı əsərlərdən biri də fransız kəşfiyyatına həsr olunmuş gizli müharibə əsəri idi. Taksi sürücüsü işləyən ruslara tam bir fəsil həsr etmək olar. Onların arasında generallar, keşişlər, vəkillər, fəlsəfə elmləri doktoru və bir qraf da vardı. Bir vaxt onların sayı 4000 nəfərə çatmışdı və iki ittifaqda birləşmişdilər. Öz vəkilləri, qarajları, kooperativləri, kitabxanaları, yeməkxanaları və istirahət evləri vardı. Bundan başqa onların Rus Sürücü adlı qəzetləri və Sükan arxasında adlı jurnalları da dərc olunurdu. Jurnalın əməkdaşları arasında Bunin, Kuprin kimi ədiblər də var idi və inanmaq olardı ki, həmin jurnal ədəbi meyilli bir jurnal imiş. Sürücülərin şənlik axşamları, xeyriyyə yığıncaqları və konsertləri maraqla keçirdi və bu tədbirlərə cəmaət çox həvəslə toplaşardı. Bu birlik öz ənənələrini, qaydalarını və mənəviyyatı olan kiçik bir aləm idi. Əsli ilk Moskva əyanlarından olan çox hörmətli xanımlar tanıyırdım ki, gecə klublarında tualet xidmətçisi yaxud restoranda xörək paylayan işləyirdilər. Onlardan biri qocalıb əldən düşməsinə baxmayaraq hələ də işləyir. 40 ildən bəri eyni işi görür. Əlində sifariş dəftəri, mətbəxdə masalar arasında get-gəldədir. Rus mühacirətinin əmlakı tək məktəblər, seminariyalar, Sergey Raxmaninov adına konservatoriya, saysız-hesabsız kilsələr deyildi. Onların ən böyük sərvəti öz mətbuatları sayılırdı. Rus mühacirətinin tədqiqi ilə məşğul olan Abdan Kosovskinin yazdığına görə, Ruslar Fransada 62 adda qəzet və jurnal dərc edirlərmiş. Yarım milyon köçkün üçün bu böyük rəqəm sayılırdı. Müəllif həm də göstərirdi ki, ilk illər Rus diasporası 1005 qəzet və jurnal dərc edirmiş. Bu sahədə Avropada ən yüksək göstərici Fransada idi. Uzaq şərqdə Ağ Ordu hissələrinin hər birə toplaşdığı vaxt 147 adda mətbuat orqanı vardı. Şanxayda 33, Birləşmiş Ştatlarda 50, Afrikada 11, Avstraliyada isə 4 adda qəzet və jurnal buraxılırdı. Kitab nəşrinə gəldikdə isə professor Abdans Kosovskinin yazdığına görə 50 illik mühacirət dövründə Rusca 10.000 adda kitab nəşr olunub. Mühacirlərin kilsə və məbədlərinin sayı da özlərinin sayı kimi getdikcə azalırdı. Mənim yaşadığım 16-cı məhəllədə də həmin proses gedirdi. Turk küçəsində iki bağçanın arasında kiçik bir məbəd vardı və mən boş vaxtlarımda ora gəlib xəyala dalırdım. Dindar olmasam da bu sakitliyi, iki dünya arasında çırpınan zavallı insan ürəyinin döyüntüsünü duymağı xoşlayırdım. Günəş şüasından işıq alan otaqda gizli ikonalardan baxan müqəddəslərin baxışları altında sükut içində xəyala dalırdım. Günlərin birində həmin məbəd dağıdıldı. Ağaclar insafsızcasına kəsildi və yerində 9 mərtəbə bir ev tikildi. İndi yolum oradan düşəndə həmin binaya kinlə baxıram. Parisdə minlərlə belə əhvalatlar baş verib. Beləcə Paris də dünyanın sifətini qəbul edirdi və böyük paytaxt şəhərini səhmdarlar yeyirdilər. Tarixin ləng axınında dəyişiklər də ləng gedir. Müharibə yaxud inqilab baş verdikdə isə hər şey tez və silah ilə həll olunur. Elə oktyabr inqilabını götürək. Bu bəla böyük dövləti qan dəryasında boğdu. Oktyabr inqilabı tarixin dönüş nöqtəsidir. O bəziləri üçün böyük düşmən, bəziləri üçün isə
böyük ümid yeridir. Amma tarixi fakta dönəndən sonra o da bəşəri bəlaya döndü. Onun arxasında qandan, candan, əzabdan yorğunlaşmış insan taleyi heçə indi. Xoşbəxtlikdən biz inqilabın hər iki tərəfə nəsib etdiyi faciələrin hamısını duymaq iqtidarında değildik. Tarixi faciələrin ən böyükləri elə beləcə keçir. Bu söhbətdə mən atamın, bacılarımın əzablarını və özümün inqilabla başlanan gənclik istirablarımı unutmuşam. Bu əzablar da inqilabın özü kimi anlaşılmaz bir məhfuma çevrilib. Bizim diribaşlığımız həyatımızı dəyişə bilmədiyimizə kömək oldu. Bəzi bədbəxtlər isə bizim kimi olmadı. Gözlərini keçmişə dikib mühacir məişətini dəyişə bilmədi. Mənim atam da bu ağrını ömrünün axırına qədər duydu. Mənim zənnimcə bu da bir növ psixi xəstəlik idi. İndi isə mühacirlərin başqa bir növündən, mənim də mənsub olduğum Qafqaz mühacirlərindən danışaq. Onların da sayı çox idi. Əksəriyyəti keçmiş neft milyonçularının ailələri idi. Bəziləri elə bizim ailə kimi özləri ilə xeyli daşqaş gətirə bilmişdilər və bolşeviklərin getməsini gözləyə-gözləyə rəzalət quyusuna düşməzdən yaxud da ölməzdən əvvəl yaxşı həyat sürürdülər. Neft milyonçusu olmuş böyük bir ailə hamının marağına səbəb olmuşdu. Ailə başçısı Qafqazı inqilabdan əvvəl tərk etmişdi. Özünün uşağı olmasa da çoxlu, deyilənə görə 25 nəfər cavan qohumu var idi. Bu qohumlar ona inanıb vəkil etmişdilər ki, bolşeviklərin milliləşdirməyə hazırlaşdığı neft quyularının bir hissəsini satsın. Dayı isə neft quyularını bir-bir optimist Avropalılara satırdı. Bu Avropalılar da güman edirdilər ki, bolşeviklərin hakimiyyəti ləğv ediləcək. Beləliklə, kişi az vaxtda böyük sərvət topladı və onu sağa-sola xərcləməyə başladı. O, lüks həyat həvəsinə düşmüşdü. Buna görə də qızıl naxışlı Rolls-Royce maşınını və yarış atları aldı. Maşın və atlar istifadəsiz qalmasın deyə lüks səviyyəli bir məşuqə də tapmalı idi. O da məşhur bir aktrisanı özünə məşuqə seçdi. Beləcə xoş bir həyat sürdüyü vaxt zənnimcə monofon həyatı idi. Amma mənim zənnimin əhəmiyyəti yoxdur. Sovetləşmiş Qafqazdan qaçmış bacı oğullardan biri meydana çıxdı. Dayı bacı oğluna xeyli pul verməli olub, 2 həftə sonra başqa bir bacı oğlu, daha sonra isə üçüncüsü meydana çıxır. Bu minvalla kişinin bacı və qardaşlarının 25 oğlu Parisə axışıb, hələ üstəlik bəziləri öz arvad uşağı ilə gəlib. Beləliklə dayının qara günləri başlayıb, qohumlar öz sərvət paylarını tələb edir, o isə pulun heç olmasa çox hissəsini özündə saxlamaq istəyirdi. Qohumlar narazılıq edir, o isə söz-söhbətdən, çək-çevirdən yaxa qurtarmaq üçün onlardan gizlənməyə çalışırdı. Bu da çətin məsələ idi. Evdə xidmətçiyə göstəriş verə bilərdi ki, heç kimi evə buraxmasın. Bayırda isə qohumların əlindən yaxa qurtara bilmirdi. Bic qohumları küçədə pusqu qurur, onun gedəcəyi yerləri öyrənir, əlbir çalışır və nəticədə 25 qohumdan biri onun yaxasını ələ keçirə bilir. Söyür, hədəliyir, yaxud da yalvarırdı. Dayı özünü müdafiə edir, and içirdi ki, cəmi bir neçə neft quyusu sata bilib. Qohumlar satış hesablarını tələb edəndə özünü xəstəliyə vurur, ölümcül olduğunu söyləyirdi. Hərdən imkan tapanda gizlicə Kroş şəhərlərindən birinə qaçır və lüks həyatının mühüm şərti sayılan məşuqəsini də özü ilə aparırdı. Həmin vaxt qohumlar daha çox əziyyət çəkirdi. Birisi borca görə məhkəməyə düşür, ikincisinin borcu çox olduğundan ev sahibi istilik qurğusunu bağlayır, o da qızınmaq üçün aspirin içməli olur, üçüncüsü isə özünü öldürməyə cəhd göstərirdi. Doğrudur, özünü öldürmək istəyən qohum
çox yüngül cəhd göstərmiş və tez sağalıb qayğıkeş dayıdan xeyli pul ala bilmişdi. Elə ki, işləməkdən söz düşürdü, dayının qohumları daş atıb başlarını tuturdular. Necə? Yəni biz işləyək, o eybəcər, Rolls-Royce-da gəlsin, elə şey yoxdur. Onları da qınamaq olmazdı, çünki heç birinin peşəsi yox idi. Əsl Qafqazlı kimi gecə klublarında xidmət etməyi özlərinə rava bilmirdilər. Bu klublarda onların bəziləri varlı Amerikan xanımlarla tanış olub evlənə bilərdi, çünki aralarında çox gözəl oğlanlar var idi. Bəli, onların bəziləri uca boy, özü yaraşıqlı, gözü atəşli oğlanlar idi. Lakin iş burasındadır ki, varlı xanımların hamısını Gürcü oğlanlar ələ keçirmişdilər. Gürcülər bu sahədə puxtələşmişdilər və şərait olan yerə özlərini birinci çatdırırdılar. Gürcülər fərasətli, həm də çox yaraşıqlı idilər. Məlumdur ki, Qafqazda ən gözəl millət gürcülər sayılır. Amma iş burasındadır ki, ən diribaş gürcü sayılan Stalin Çuqaşvili yaraşıqlı adam değildi. Qafqazların çoxu kimi onun həmyerliləri də əsasən gözəl baxışlı, sərv boylu olduqlarına və başqa yüksək keyfiyyətlərinə görə varlı arvadların ağlını çaşdırırdı. Şahzadə rütbəsi bəzən yalandan işlənsə də çoxlarında ciddi maraq doğururdu. Belə şahzadələrdən birinin anası deyirdi: "Bircə işə baxın, mən də şahzadə olmuşam. Adətən belə rütbə valideynlərdən qalır. Mənə isə oğlumdan gəlib." Amerikanın ən varlı qızlarından birini tovlamaq üçün bir oğlan özünü Gürcü taxt-tacın varisi kimi qələmə vermiş və bəyan etmişdi ki, indi o yalnız aşağı təbəqədən olan qadına evlənə bilər. Oğlanın itirilmiş taxt-tacının dərdindən çox əzab çəkdiyini görən Amerikalı qız kövrəlib özünü onun qolları arasına atdı. Oğlan isə onu alicənablıqla qəbul etdi. Taxt-taca təmənnasızlıq mərasimi də keçirdi və təzə gəlin hesablayıb gördü ki, onun xərcləri Gürcü krallığının dəyərindən çox olub. Onun xəbəri yox idi ki, bu krallıq 100 il əvvəldən Rusların müstəmləkəsinə çevrilib. Amma bilirdi ki, indi oranı bolşeviklər də ələ keçirib və bütün mühacirlər kimi fikirləşirdi ki, onlar yaxın vaxtda çıxıb gedəcəklər. Taxtdan imtina mərasiminin təşkilatçıları bu işdən öz xeyirlərini görüb kənara çəkildilər. Şahzadə ilə Şahzadə xanım X isə gözəl bir həyat sürməyə başladılar. Cəmi bir neçə il sonra onlar təntənəli surətdə boşandılar, amma oğlan bu boşanmadan da xeyir götürə bildi. Qafqazlılar arasında ən diribaşları ermənilər çıxdı. Onların tacir məharəti və biclikləri bütün şərqdə məlumdur və buna görə də onlara qibtə edənlər də az deyil. Fransada işgüzarlığa çoxu xırda ticarət, qarət işlərindən başlayıb beynəlxalq ticarətə qədər ucaldı. Uğurlar qazandı. Adətən şərq ölkələrində xırda qruplar halında yaşadıqlarına görə onlar başqaları kimi vətən həsrəti çəkmirdilər. Onu da demək lazımdır ki, əhalisi müsəlmanlardan ibarət Azərbaycanda onlar azlıq təşkil etsələr də özlərini zorlu göstərir. Türkiyədəki kimi aciz qalmırdılar. Bakıda onlar Rus ağalarımızın gözləri qarşısındaca üstünlüyü ələ alır, Ruslar isə xristian-müsəlman toqquşmalarını məqsədə uyğun hesab edir və buna şərait yaradırdı. 1905-ci ildə baş tutmamış 1-ci Rus inqilabı ərəfəsində ermənilər bizi qırmağa başladılar və bunu əvvəlki qırğınlara savab sayırdılar. 1914-1918-ci illər müharibəsindən sonra türklər Azərbaycana gəldikdə bizimkilər ermənilərdən hayıf çıxdısa da, türklər gedəndən sonra ermənilər də bizimkilərdən intiqam alaraq onları qırdı. Həmin vaxt biz İran tərəfə qaçmalı olduq. Ailəmizə mənsub bir neft gəmisinə yığışdıq. Atam tanınmamaq üçün gömrükxana fəhləsi sifətinə girmişdi. Biz qadınlar və qızlar uzun çadralara bürünüb gəmi kapitanının ailə üzvlərinə çevrilmişdik.
Həmin xeyirxah kapitan bizi ermənilərin əlindən xilas etməklə öz həyatını təhlükə altında qoymuşdu. Ermənilərin bizim ölkədəki fəaliyyəti haqqındakı kiçik məlumatdan sonra onların Fransa həyatına qayıdaq. Onlardan biri özü layiq olmasa da böyük bəxtəvərçiliyə düşmüşdü. O da Bakı nefti ilə varlanmışdı və 1914-cü il müharibəsindən əvvəl xaricdən gəmilər almışdı. Gəmilər sonraki düşmənçilik illərində həmişə yük yaxud silah daşımış və kirayə pulları Fransada toplanmışdı. Fransaya gələndə artıq böyük sərvətə sahib idi. O çox gənc bir qadına vurulub, əvvəl ona məşuqluq edib, sonra qızlığa götürüb, axırda isə qadına heç bir varislik hüququ verməyib. Onu çox qəddar adam kimi tanıyırdılar, amma o çox varlı idi. Hamı ona nifrət bəsləsə də, o uzun bir ömür yaşadı. Belə mühacir həyatının imkanlarına qibtə edənlər də çox idi. Atamın da belə bir bəxtiyar bir adam olmaq imkanını təsəvvürümə gətirəndə fikirləşirəm ki, insanın öz taleyini idarə etməsi fikri xülyadan başqa bir şey deyil. Şərait ən güclü iradədən də güclüdür. Başımı girləmək üçün özümün çəkdiyim əzabları da, atamın və kasıblıq içində ölmüş bəzi qohumlarımın əziyyətlərini də yada salanda heyfslənirəm. Amma atam yəqin ki, öz fatalizminə sadiq qalıb belə deyərdi. Allah belə məsləhət görüb, daha keçib. Adam çox vaxt öz iradəsini Allahın iradəsi ilə əvəz etməyə çalışır. Yeri gəlmişkən Fransada uğur qazanmış başqa bir Rus ermənisi haqqında da danışım. Onun bəxti gəmi və yük daşıma sahəsində gətirmişdi. Bu adam Fransa Akademiyasına üst seçilmiş Andrei Truayadır. Truayanın atası erməni, anası isə Rus olub. Qeyd etmək lazımdır ki, fransız ədəbiyyatında inqilabdan sonraki mühacirətin nümayəndələri çoxdur və onların hamısını sadalasam uzun bir siyahı alınır. Onların hamısının yazışı kimi yaşayacağını demək çətindir və bunun heç bir əhəmiyyəti də yoxdur. Şəxsən məni belələri ancaq mühacir olduqlarına görə maraqlandırır. Əgər oxucu bura qədər hörmət edib, mənim yazımı oxuyubsa, yəqin mənim ruslarla öz aramızda bütün Qafqazlılar, ələxsus Azərbaycanlılar arasında qoyduğum fərqi hiss edib. Biz Rus işğalı nəticəsində İrandan ayrılmışdıqsa da, nə slavyanlığa heç bir yaxınlığı olmayan irqimizi, nə dilimizi, nə də dilimizi itirməmişik. Müstəmləkə ölkələri xalqların assimilyasiya edilməsi hər bir müstəmləkəçisinin arzusudur. Amma soyca fərqli, xüsusilə İslama sadiq olan fanatik müsəlmanları dəyişmək çətin məsələdir. Məsələn, mənim nənəm heç rus dili bilməsə də ruslara qarşı çox güclü kin bəsləyirdi. Çünki onun fikrincə ruslar bizə öz adətlərini yeritmək istəyirdilər və bu adətlər bizim dinə inanımızı, ənənələrimizi, birliyimizi məhv edə bilərdi. Onlar bizə başqa dinin nümayəndəsi ilə evlənməyi və digər qorxulu sərbəstliklər təlqin edə bilərdi. Bu savadsız qarı öz kinini gizlətmir, kafirləri, murdarları görəndə iyrənə-iyrənə tüpürürdü. Hər tərəfdən əhatə olunduğum sivilizasiyaya uyduğuma görə mən ruslara nifrət etmirdim, amma onlardan çox fərqli olduğuma tam əmin idim. Hər dəfə kimisə məni onlara qarışdıranda əsəbləşirdim. Kimisə mənə siz ruslar deyə müraciət edəndə tərkibimdə heç bir slavyan qarışığı olmayan qanım beynimə vururdu. Mən özümü həm oradakı, həm də ki, buradakı ruslara tam yad sayıram. Onların millətçiliyi, şovinizmi, mühacir şuuruna, ölü keçmişinə bağlılığı mənə yaddı. Məni onlardan fərqləndirən cəhətlərdən biri də yəqin ki, mənim bivecliyimdir. Onlardakı vətən məhəbbəti məndə yoxdur. Çünki Rusiya mənim üçün heç nədir. Qafqaz isə az əhəmiyyət kəsb edir. Burada dünyaya gəlsəm də rahatlıq tapa bilməmişdim.
Heç bilmirəm nəyə görə mən özümü qərbdə daha arxain hiss edirəm. Amma şərqliyimi danmaq fikrində də deyiləm. Çünki bu cəhət daxilimdə daim yaşayır. Elə bu cəhətə görə də ruslardan fərqlənirəm. Çünki zənnimcə onlar şərqlə qərb arasında qalıblar və bu yerdən tərpənə bilmirlər. Xülasə, bu mövzuda dediklərim kifayətdir. Mənim verə bildiyim məlumat çox cüzidir. Mühüm tarixi əhəmiyyət kəsb edən bu mühacirət haqqında Sorbon Universitetində doktorluq dissertasiyası da yazıla bilərdi. Başladığım bu fəsli bitirməzdən əvvəl təsadüfən əlimə düşmüş Rus Fikri qəzetinin 31 dekabr 1970-ci il nömrəsinin təbriklər bölməsindəki yazıları sizə çatdırmaq istəyirəm. Bu mühacirlərin Avropa tarixinə daxil olduğu dövrdən yarım əsrdən çox keçsə də, Fransada hələ də bir-birinə yeni il təbrikləri göndərən hərbi biliklər mövcud imiş. Təsəvvür etmək olar ki, bu təşkilatın üzvləri qoca adamlardır və bu 50 ildə hələ də öz keçmiş mənsubiyyətlərinə sadiqdirlər. İndi yazılara baxaq. Fransadakı Rus Hərbi Ərillər İttifaqının baş direktorluğu təbrik edir və ilaxır. İmza, İttifaqın sədri Polkovnik Kireyev, baş katib Kornev Valiyev. Kazaklar İttifaqı, Kazak qardaşlar, 1971-ci il gəlir. Sonra vətənin, Rusların tutulduğu xəstəlik haqqında uzun bir mətin, gələcək azadlıq mübarizəsində və haqqın qalib gələcəyinə ümid barəsində. İmza sədir Kuznetsov, katib Lomakin. Don piramidası. Əvvəlkinə bənzər uzun bir mətin bu sözlərlə bitir. Don kazakları narazılıqları unudub, Kazak birliyi işinə xidmət etməliyik. İmza Kazakların kapitanı Eronin. General Kornilovun 1-ci Kuban döyüşü iştirakçılarının Fransadakı birliyi. Biz silah yoldaşlarımızı səmimi qəlbdən təbrik edirik və ilaxır. İmza İttifaqın sədri Elatiç. Əziz Alekseyevçi dostlar, mən sizi, ailə üzvlərinizi, fəxri üzvləri və təşkilatın qadınlar cəmiyyətini təbrik edirəm. Mətndə ümid edilir ki, yeni ildə vətən azad ediləcək. İmza Sədir Podpolkovnik Kabilinski, İNO'nun Rus bölməsi sədrliyi. Təbriki Sədir Drozdovski və baş katib General Kulomitsev imzalayıblar. Xaricdəki Grenadierlər Cəmiyyəti. Təbrik məktubunu sədir Polkovnik Volkov imzalayıb. Rus Ortodoks kilsəsinin müdafiəsi üzrə komitənin tərkibinin sədri Alimov, sədr mavini Milov və katib Qrafçenko imzalayıblar. Qraf Alekçevin Nijni Novgorod Kadet Korpusu adından təbriki sədir Zmitnov imzalayıb. Rusiya Kadet Korpusunun keçmiş şagirdlərindən Alman Birliyi adından təbrik məktubunu sədir Honorer Şpakoviç imzalayıb. Fransadakı Kadellər adından təbriki sədir Gering imzalayıb. İmperator 2. Aleksandrın 3. Moskva Kadet Korpusu adından təbriki Şviletski imzalayıb. Sonra isə Döyüşçü Kazaklar İttifaqı, Don Topçular İttifaqı, Kuban və Drozdov döyüşçüləri iştirakçıları birliyi, Aleksandrov hərbi məktəbinin üzvləri, Təyyarəçilər İttifaqının üzvləri, İmperator 2. Aleksandrın 3. Pavlograd Qusar briqadasının üzvləri gəlir. Yəqin ki, bu siyahını oxuyarkən bütün bu ittifaqın, komitələrin, korpusların və başqalarının 50 ildən bəri özünü saxlaması və yaşamasına təəccüb edirəm. Yekunlaşdırmaq üçün Fransanın Alman işğalı altında olduğu dövrdə mühacirlərin mövqeyi barədə də biraz danışaq. Bütün insan qruplarında olduğu kimi burada da ağ, qara və boz mövqeylər vardı. Bəzi mövqeydə olanlar bitərəfdilər və onların sayı daha çoxdur, çünki orta səviyyəli adamlardır. Biriləri hadisələrin axını ilə gedir, tarixin ağır sınaqlarından kənarda dururlar. Onlar öz xırda həyatlarını sürür, xırda mənafilərini üstün tutur, gah ehtiyat edərək, gah da qorxudan böyük işlərə qoşulmurlar.
Ağ mövqedə olanlar isə qəhrəmanlığa meyil göstərir. Mühacirlərin çoxu Fransa müqavimət hərəkatına qoşulmuşdu. Çünki onların vətənpərvərlik hissi bu hərəkatın mahiyyətinə uyğun gəlmişdi. Təhlükə altına düşmüş Rusiya yenidən vətənə dönmüşdü və onlar özgə torpaqda vuruşmaqla da vətənin mənafeyini qoruyurdular. Ağ Rusların çoxu məğlub olmuş Fransanı müdafiə edir və əsl fransız vətənpərvərləri kimi vuruşurdular. Sovetlər bütün mühacirləri vətənə qaytarmağa çağıranda, biriləri SSR-yə qayıtmaq fikrinə də düşmüşdülər. Vətənə qayıdanlar isə çox az oldu və onların bir hissəsi yenidən Fransaya döndü. Qara mövqeylilər isə işğalçılarla əməkdaşlıq edənlər idi və onlar özləri də iki qrupa bölünürdü. Bəziləri ideoloji marağa görə onlara qoşulur və Rusiyanı bolşevik zülmündən xilas etmək məqsədi güdürdülər. Bunlara Vlasovun ordusunu misal göstərmək olar. Başqaları isə varlanmaq arzusu ilə əməkdaşlıq edirdi. Biriləri Alman ordusu üçün vasitəçilik edir, ona lazım olan materialları axtarıb tapır və böyük sərvət qazanırdılar. Vətəni işğal olunmuş bütün başqa xalqlar kimi, Rusların da hər biri Alman işğalına, öz ideologiyasına, temperamentrinə və bəzən də şəraitinə görə münasibət bildirirdi.